Sabah klubunun yarım müdafiəçisi Elgün Nəbiyev sual ateşinə tutdu. Futbolçu ilə blitz müsahibəni sizə təqdim edirik. Doğum tarixin? 04.01.1996. Ən son oxuduğun kitab? Kitab oxumayam. İngilizcə bildiyin 3 söz? Big don't speak. Sünün altına 2 saniyə qala bilərsən? 1 dəqiqə. İlk maşınım? 2-yə. Mən yaşayıram? Mərdunov qardaşları 156A. Mənim menümdə yoxdur. Ət yeməkləri? Mənim qardrobumda yoxdur. Palto. Kimlə tanış olmaq istərdin? Neymarla. Nə sən özündən çıxara bilər? Heç nəsə, beşən deyiləm. Pulqabında nə qədər pul var? 60-70 manat. Əsmər yoxsa sarışın? Sarışın. Boyun? 1.75. Çəkin? 69. Geyimin ölçüsü? S. Kosmosa getsən özünü nə apararsan? Misalı. İnternetdə qızla tanış olmuşsan? Olmuşam. Ürəyin səsi yoxsa ağlın səsi? Ürəyin səsi. FIFA yoxsa PES? PES. Kərim Diniyev yoxsa Coşqun Diniyev? Kərimlə daha çoxdan tanışam deyə Kərim Diniyev. Mənim evimdə var. Ayaqqabılarım. Mənim evimdə olmasını istərəm. Elnuru, gəlsin bizə. Mənlə qalsın. Haqqında eşidən maraqlı yalan. Yaxşı futbol oynayırsan. Atalar sözü bilirsən. Təkərdən səs çıxmaz. 9-8. 72. Tez-tez eşitdiyin sual. Sastavsan. Like edib sonra geri almışsan. Öyləyirəm. Qarşılıq vermir də. Azarkeş olsaydın futbola VIP-dən yoxsa qapı arxasından baxardın? Qapı arxasından. Keçin soyuq idi də onun çıx. Bilərəkdən harasa gecikmisən? Son həmişə məni gözlədir, mən də onu gözlədirəm. Azarkeşlə sevgi münasibəti yaşamısan? Yox. Xanıma bahalı hədiyyələr almışsan? Almışam. Karyeranı sonlandırmağı düşünmüsən? Sabahdan əvvəl elə düşünürdüm, indi yox. Öz xorultuna oyanmısan? Xoruldamıram. Yazılan şərhlərdən küsdüyün olub? Yox. Tanımadığın birinin avtomobilinə əyləşmişsən? Əyləşmişəm. Bu Vüsalına mıydı? Kafedən qayıdırdı. Atostof çəkdi, gəldi də. Ağlamısan? Hə, ağlamışam. Həyatın ən çətin günü. Nənəm rəhmətə gedəndə. Yeməkdən sonra barmaqlarını yalamısan? Onsuz olmaz axı. Kimi deymisən? Dalaşqan deyiləm. Verdiyim sualların hamısını düzgün cavablandırmısan? Bəli. Ürəyində qalan söz? Yoxdur.